Kənd təsərrüfatı sahəsində uzun müddətli müşahidələr nəticəsində aşkar edilib ki, bitkilərə zərər verici bioorqanizmlərin vurduğu zərər 25-30% həcmindədir. Hazırda əksər fermerlər məhsul istisalını artırmaq üçün torpaqlara kör təbii xidmət göstərir. Bu isə hər zaman istənilən nəticəni vermir. Səbəb isə fermerlərin torpağın agrokimyəvi tərkibini bilməməsidir. Şəki şəhərində bölgənin 10 rayonunu əhatə edən fermerlərin idarə müəssisə rəhbərlərinin iştirakı ilə Kənd Təsərrüfat Nazirliyinin təşəbbüsü ilə tədbir keçirilmiş. Doğrudan da məhsul istehsalçıları həmin tədbirlərdən nəticə çıxardırlar və özlərinin sahələrində tələb olunan aqrotexniki tədbirlərin həyata keçirilməsinə maraq, onlardan maraq artır. Əkin sahələrindəki potensial təhlükələrə qarşı rayon üzrə 5000 hektara yaxın sahədə dövlət hesabına mübarizə tədbirləri aparılıb. Hazırda çəyirtkələrin yayılmasının qarşısını almaq üçün müşahidələr aparılır. Apardığımız təhlillər göstərir ki, İtaliya çəyirtkəsinin artıq havanın isinməsi ilə üsüklərdən yumurtaların çıxması artıq dövrü başlanmalıdır. Və bu məqsədlə də deməli, ötən ildə olduğu kimi dövlət hesabının mübarizə tədbirləri həyata keçirilməsidir. Meyvəçilik sahəsində də agrotexniki qulluğun düzgün aparılması üçün tədbirlər görülür. Fermerlərə preparatlardan istifadə edərkən diqqətli olmaları və onun tərkibi və təsirləri barədə dolğun məlumat əldə etmələri tövsiyə olunur. Üzüm bağlarında 170 hektarda qış müayinəsi həyata keçirilmişdir fermerlərin öz vəsaiti hesabına. Meyvə bağlarında, yəni bu meyvə bağları biz dedikdə fərdi meyvə bağlarından söhbət gedir. Meyvə bağlarında da 380 hektarda qış müayinəsi həyata keçirilmişdir. Son vaxtlar havaların yağmurlu keçməsi, temperaturun normadan aşağı düşməsi bəzi xəstəliklərin inkişaf etməsinə səbəb olub. Bu amil nəzərə alınaraq 1500 hektar sahədə kimyəvi mübarizə tədbirləri həyata keçirilib. Sevda Rəsulqızı, Məmməd Məmmədov, Fərid Rafiqoğlu, Orxan Nəbizadə, Şəki.